Salam canlar, necəsiz? Mən hal-hazırda SS Butikdəyəm. Butikimiz 8-ci mikro rayonda yerləşir. Məndən çox soruşurdu. Filus mədənə gələnə, səhifəyə takip atana da indirim olacaq. Baxın, belə gözəl alt paltarlarımız var. Hamısı indirimdədir, çox super qiymətədir. Gördüyünüz bunlar. Çox qəşəng geyimlərimiz var, gecə geyimlər var. Kızım, hamısı indirimdədir. Məndən gələnə də, səhifəyə takip atan izləyicilərə də özəl indirimlər olacaq. Baxın, bunlar var. Sonra nə göstərir? Kəblər də göstərir. Belə şeylər var. Canlı da göstərir. Sonra belə var. Yəni, qızlar, gəlin. Bir dərdə dəstər maraqdırlar. Sonra, cüvan edir. Bax, belə yuxarıda dəstərimiz var. Məndən gəlində və səhifəyə takib atana 15 manat olacaq. 8, 9, 11 manat arasıdır bu at geyimləri. Sonuçlarımız. Sonra belə alt paltarlarımız isə 6-7-5 manatdan başlayır. Plus da səhifədən gələnə indirim olacaq. Qədər gəlmək istəsəz, ünvan SS Butik 8-ci mikro rayonda yerləşir. Bu qədər. Tapa bilməsəz, səhifəyə takib atın, direktə maraqlanarsınız.